Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən İsmail. Bu günləri qeyri-adi bir ticarət edəcəyik dostlar. Bu günləri necə deyirlər, izləyicimizin aşağıda görürsüz istəyi ilə dostlar 100 dolları, 1000 dolları eləməyə çalışacağıq. Dostlar, bilmirəm bu nə qədər mümkündür, amma cəhd eləyəcəyik biz. İtirsə 100 dollar itirəcəyik. Onu da qoyacağam, amma əsas məqsəd odur ki, görək nə hara kimi qaldıra biləcəyik dostlar. Məqsəd 1000-dir, amma görək necə olacaq, nə tər olacaq? Burada heç bir risk money management yoxdur. Çünki bu, necə deyirlər, riskli ticarətdir və 10 qat qaldırmaq balansı bu, yəni belə şey eləməyin dostlar. Yəni bu sadəcə eksperimentdir, eləyirəm mən izləyicimizin istəyinə görə. Ona görə bunu eləyəcəm bu günləri. Kontent üçün dostlar, sizdə isə bir dənə mənə dəstək olmaq üçün sadəcə videonu bəyənməyiniz qalır. Bir də ki, xahiş edirəm, kanala abunə olun dostum. Dostlar, yəni bizdə trade videoları hobbi kimi paylaşılır, amma bizim əsas kanal motivasiya və şəxsi inkişafda, o birisi videolarımıza baxa bilərsiniz. Gənclər üçün çox lazımlı məlumatlarımız var, hansı ki istifadə edib həyatınızda necə deyirlər, həyatınızda onlarla yeniliklər eləyə bilərsiniz dostlar. Deməli belə, keçək biz monitora, görək nə var, nə yox dostlar. Deməli, keçdik biz monitora, uşaqlar, mən bir situasiya axtarana kimi sizə deyim ki, dostlar, bizdə ayın 22-sindən 22-sinə konkurs keçirilir. Hansı ki konkursa iştirak edib 50 dollar qazana bilərsən, broker hesabına birbaşa göndəriləcək. Həm də ki, səni, necə deyirlər, qrupa əlavə eləyəcəyi 50 dollar məbləq olacaq, 10 dollar da broker sənə bonus verəcək və 60 dollarla qrupda yavaş-yavaş özünü, necə deyirlər, sınaya biləcəksən dostum. Yəni bu sənə elə bil ki pulsuz düşəcək, elə bil ki hədiyə, yəni hədiyə. Bir də ki məlumat verim, ayın 26-sı bizdə inşallah maliyyə savadı təlimi olacaq. Maliyyə savadı təlimində dekabrın 26-sı 2021-ci il, əgər artıq sən 2022-də, 23-də videoya baxırsansa, dostum, bu indi aktual deyil, 2021 dostlar, indi baxırsınızsa, 26-sı bizdə, necə deyirlər, həmən o maliyyə təlimi olacaq, maliyyə savadı, yəni pulları necə idarə eləmək lazımdır ki, sizin həmişə pulunuz olsun dostlar. Hər birinizi təlimdə gözləyirəm. Təlim demək olar ki, pulsuzdur, çünki elə bir məbləğ qoyulub ki, o da sadəcə sizin necə deyirlər, məsuliyyətiniz üçün qoyulan bir məbləğdir, hansı ki hər kəs onu ödəyə bilər və təlimdə iştirak edə bilər dostlar, çünki bu qiymətə təlim, belə təlimlər olmur. Deməli belə, keçdik dostlar, kurs barədə demək istəyirəm. Kurslarımız üçün də endirim var, əlbəttə ki yeni il qabağı endirimlərimiz var, həm tələbələr üçün, həm də ki adi insanlar üçün, yəni tələbələr üçün daha endirimlidir həmişə olduğu kimi. Adi insanlar üçün də endirimlidir dostlar, yəni bu endirimdən məncə istifadə eləməyə dəyər, çünki necə deyirlər, belə endirimlər olmayacaq uşaqlar, yəni bu bayrama görə eləmişik endirimi, yəni endirimdən istifadə eləyə bilərsiniz. Deməli dostlar, hal-hazırda kursda olan strategiya ilə, az strategiyasına girmişəm əməliyyata və düzdür, baxanda bu sadəcə bir necə deyirlər, trenddir, amma trenddən əlavə də burada 1-2 dənə nüanslar var, ona görə də bu barədə isə kurslarda danışıram mən, çünki bu bazarın arxa tərəfidir. Bu dəqiqə yayımda mən o barədə danışmaq istəmirəm, çünki çox danışılır. Təlimin biri, məsələn, kurs sizə paket şəklində göndərilir. 7 dənə təlim var, təlimin biri ardıca 40 dəqiqə gedir dostlar. Yəni özünüz məni başa düşdünüz. Deməli belə, uşaqlar, OTC-də də ticarət eləyə bilərəm, çünki görürəm ki heç ürək açan faizlər yoxdur, ona görə uşaqlar OTC-də ticarət eləyə bilərəm. Bugünləri hələ uşaqlar, videoya bura qədər baxmışsansa videonu bəyənməyi rica edəcəm səndən və söhbət nədən gedir? Mən adrenalin üstünə adrenalin qatmışam, bir dəqiqəli eləmişəm əməliyyatları, nəyə görə? Çünki onsuz da mən bu riski eləyirəm, riskin üstünə biraz da risk atıram, çünki çox streslidir. Mən nanəli çay içirəm hal-hazırda uşaqlar, çünki bir dənə də özümüzə koloniya limon idi, çox sakitləşdirir adam. Uşaqlar, bu riskli işdir dostlar. Mən həmişə deyirəm ki bu maliyyə necə deyirlər, maliyyə tövsiyəsi deyil, yəni kim istəsə özünü necə deyirlər, öz başı var, öz fikirləri var və kim istəsə özü sınaya bilər və bəlkə də alındı, bəlkə də alındı. Ona görə də
Ümumiyyətlə həyatda alınmayan heç nə yoxdur. Hər şey insanın özündən asılıdır. Dostlar, sadəcə alınmamaq bilirsiniz nə deməkdir? İnsan necə deyirlər, ortada təslim olur və deyir ki, məndə alınmadı. Alınmamaq deyilən bir şey yoxdur. İstənilən bir işin axırına kimi gedəndə o iş səndə alınır, alınır yəni. Sadəcə işi sevməlisən, işə marağın olmalıdır və necə deyirlər, düzgün qərarlar qəbul eləməlisən. Deməli belə, baxaq görək başqa. Deməli birinci əməliyyatımız plusdur. Mən ilk öncədən də bir neçə dənə əməliyyat açmışdım, sadəcə bazarı yoxlamaq üçün. Bazar çox impulsuzdur, yəni heç ticarət eləmək istəmirdim, sadəcə sizə demişəm deyə, yəni girmişəm bazara, üstəlik də bu riski gələk üstünə. Bazarın impulsların, yəni bu dəhşətli bir şeydir. Dostlar, burada deməli bizdə nə görürəm? Burada bizdə C strategiyasına uyğun bir situasiya olub burada və o situasiyanı artıq qaçırtmışıq. İkinci bir situasiyadır və burada mən nə edəcəm? Burada mən nə edəcəm? Dostlar, burada bilirsiniz necədir? Mən hal-hazırda video çəkirəm və sizə tam olaraq demonstrasiya eləyib göstərirəm, amma özüm analiz eləyə bilmirəm. Başa düşürsünüzmü? Tam analiz eləyə bilmirəm, çünki vaxt azdır, vaxt məhdudluğu var və danışır adam, həm bu yorur adamı, yəni tənqid eləməyə nə var ki, girib bir dənə komment yazmağa, insanı səhv çıxartmağa çox asandır, amma bu işi görmək özü elə də asan deyil, yəni vaxtı gedir adamın, sinir hal-hazırda, stres var, istər istəməz stres var. Sadəcə mən stresi necə azaldıram uşaqlar, sizə bir sir deyəcəm, yəni bu trading sahəsində heç kim bunu sizə deməyəcək. Trading sahəsində, ümumiyyətlə investisiya sahəsində əgər riski aşağı salmaq istəyirsinizsə, siz sadəcə götürün belə eləyin də uşaqlar. O yatırım elədiyiniz pulu sadəcə itirdiyiniz kimi qəbul edin. Vəsə, o pul yoxdur. Yəni bu 100 dollardan mən necə deyirlər, öz ümidimi üzmüşəm, 100 dollar mənim deyil. Yəni belə fikirlə yanaşıram o 100 dollara və belə girirəm əməliyyatlara uşaqlar. Yoxsa başqa cür mümkün deyil. Sizin gözünüz orada qalacaqsa, heç nə sizdə alınmayacaq. Yəni görək burada nə situasiyadır. Buradakı situasiya yuxarı əməliyyat açacağım. Dostlar, burada sizə tam olaraq analizləri göstərə bilmirəm. Çünki bir dəqiqəlik də əməliyyat edirəm. Gözümlə nə görürəmsə, sadəcə gözümlə mən çəkirəm bütün analizləri. Çünki bugünkü məqsəd başqadır. Bugünkü məqsəd tex analiz deyil. Bugünkü məqsəd qaydalara, qanunlara riayət eləmək deyil. Bugünkü məqsəd sadəcə kontent üçün çəkirəm bunu. Dostlar, heç kimə məsləhət görmürəm. Belə şey eləməyin. Bu çox risklidir. Yəni siz itirmə şansınız 90%-dir. Bu günlərdə mən nəsə itirsəm, sadəcə bir təcrübə olacaq və sizə göstərəcəm onu, yəni nə qədər, hara kimi qaldıra biləcək, məqsəd 1000-dir əlbəttə ki, amma inşallah indi görək nə olur, çalışacaq, eləyək onu, amma yəni deyim ki, sizə çox riskli və stresli bir şeydir. Bir, belə deyək də, Lord desə, bir 3 il mən atacam geri, 3 il geri atacam, çünki sadəcə mən fokuslanıram o 100 dollarda, çünki mənim burada pulum 100 dollardır. Əgər mən burada 500-600-a qaldırıb onu itirsəm, o mənə o qədər də heyfsli gəlməyəcək. Çünki o mənim deyil idi, mənim pulum burada 100 dollardır sadəcə, mən 100 dolları fikirləşirəm. 10 dollarla yenidə açacam uşaqlar, çünki necə deyirlər, şirinlikləşmək istəmirəm əlbəttə ki. Heç olmasa 200-a qaldırandan sonra 20 dollarla get-gedə biraz məbləğə qaldıranda yaxşı olacaq. Əsas odur ki, görək hara kimi qaldıra biləcək uşaqlar. Mən hələ görürəm ki, qiymətimiz gedəcək. Yəni, qiymətimiz gedəcəyinə görə burada birbaşa özümüzü, necə deyirlər, 25 dollar qoyaq. Çünki 84%-dir 25 dollarına. Çünki qaldıra bilmirəm, mən də 3-cü əməliyyat da olmalıdır. Ona görə, necə deyirlər, burada tam olaraq uşaqlar, mən öz strategiyamdan istifadə edə bilmirəm. Sadəcə öz, necə deyirlər, kursda olan o bəzi strategiyalar var, onlardan biraz istifadə eləməyə çalışıram, amma tam istifadə edə bilmirəm, çünki kursda belə şeylər heç cür məsləhət görülmür və kursda belə şeylərdən danışılmır, çünki belə şeylər düzgün deyil uşaqlar. Belə şeyləri siz nə vaxt eləyə bilərsiniz, nə vaxt ki, siz artıq qazanmağa başlayarsınız, bu sahədə biraz uğurlarınız olar, özünüzə güvəniniz artar, ondan sonra az-az belə bir, necə deyirlər, özünüzü
əyləndirə bilərsiniz. Amma birbaşa yox, birbaşa hal-hazırda sizə, mən yenə də deyirəm, bu məsləhət deyil, məsləhət deyil. Bunu sadəcə mən dostumuz dedi və göstərmək üçün ki, bu mümkündürmü, mümkün deyilmi, ona görə belə bir iş görürük biz burada uşaqlar. Tak, deməli belə dostlar. Bir dənə əməliyyat aşağı açacağım uşaqlar burada. Aşağı əməliyyat açacağım. $25. Artıq belə baxanda, normal tradingə baxanda dostlar, biz artıq $25 qazanmışdıq. Yəni biz çıxıb getməli idi. Sadəcə bugünkü məqsəd məqsəd böyüdü. Ona görə də burada ağılsızlıq eləmərəm mən bu dəqiqə, çünki məbləğ böyüdü və bunu mən qoysam artıq mənim balansımda elə də çox pul qalmayacaq və istəmirəm ki, üçüncü situasiyada mən pis vəziyyətdə qalım. Əgər böyük bir impuls olsa başqa məsələ, bazar çox impulsudur, o da bir yandan məni həyəcanlandırır uşaqlar. Bazar çox impulsudur, görürsünüz ki, burada çest strategiyasına uyğun belə bir yığılma var idi, heç o yığılmaya baxmadan qiymət getdi. Yəni məndə də olur belə şeylər. Öz-özü günahlandırmayın ki, ay, hamıda yaxşı olur, məndə pis olur. Dostlar, bu bazarda hamıda eynidir bu. Heç kimə burada daydaylıq olunmur. Baxın, heç bir heç kimə burada daydaylıq olunmur. Bazardır bu sadəcə, dostlar. Bunu qəbul eləməyə çalışın. Və salam. Aha, qiymətimiz baxın, burada mən ikinci əməliyyatı birinci əməliyyat olsa riskə atardım, amma burada atmağın yeri yoxdur. Çünki qiymət çox özünə güvənən bir şəkildə gedir yuxarı. Ona görə dostlar, bir like gözləyirəm sizdən hal-hazırda. Bir bəyəni gözləyirəm. Aşağıda bir şərh gözləyirəm. Uşaqlar, dəstək gözləyirəm. Çünki belə videolara həvəs olmalıdır ki. Aha, görə. Buradan riskə girmək olar artıq. Riskə girmək olar. Çünki 90, 93-cü 90 olacaq dostlar. Baxın, ucu həyəcan artır. Həyəcan artır, çünki burada heç olmasa qiymət bir korreksiya verməlidir. Yəni, belə öz başına deyil o, başını götürüb geçsin. Çünki bu boyda intensiv hərəkətdən sonra heç olmasa bir korreksiya gözləyirəm mən burada. Sadəcə bir dəqiqəliklə mən ticarət edirəm ki, video çox uzun alınmasın. Çünki 3 dəqiqə ilə çox uzun olacaq, çox uzun. Aha, bir dənə korreksiya gözləyirəm mən burada hal-hazırda. Dostlar, bu trade sahəsi elədi ki, yəni burada çox stres var, çox stres var, çox stres var hal-hazırda görək. Bazar bizi çeynib tullayacaq mı yoxsa yox? Yenə də öz strategiyamız deyəsən bizi. Aha, bizi vəziyyətdən çıxardır strategiyamız. Strategiyamız bizi vəziyyətdən çıxardır. Məbləği istəyirəm biraz $15 eləyim. Öz, o, dəhşətdir dostlar, heç kimə məsləhət görmürəm. Tak, deməli, burada nə görürəm, burada nə görürəm. Dostlar, çox biabırçı vəziyyətdədir bazar, ona görə çətindir ticarət eləmək hal-hazırda. Çox biabırçı, buna bax, 37%. 37%. Aha. Dostum, videonun sona qədər izləməlisən, ya da ki, heç baxmamalısan, çünki heç nə başa düşməyəcəksən, axırda görəcəksən ki, nəticə nədir, vəsə. Yəni, tək nəticəyə baxmaq istəyirsənsə, yəni, səndən trader olmaz. Tək nəticəyə. Çünki mən belə videoları saatlarla izləyirəm. Baxmaq üçün ki, vəziyyətlər necə oldu, necə bir situasiyalar oldu, necə bir mövzular oldu ortada, nəticə nədir, necə nəticəyə gəldi bu adam. Aha, dostlar, buradan. Baxın, buradan riskə atmaq olar. Amma görək qiymət istədiyim yerdə deyil. Bunu sakitcə özünüz trade eləyəndə dostlar, yəni rahat oturub gözləyə bilirsiniz. Amma belə olanda biraz çətin olur. Yəni görək indi burada dostlar, buradan girəcəm hal-hazırda. Deməli ikinci əməliyyatımı eləyəcəm mən 45. 45 attım riskə birinci əməliyyatı dostlar.
Aha, burada qiymət baş götürüb gedir yuxarı. Burada bizim, yəni necə deyirlər? Gəlin belə eləyək, 30 saniyə salaq, çünki 1 dəqiqədə ticarət edirik. Daha gözəl görə bilək bazarın incəlikləri. Daha gözəl incəlikləri görmək üçün. Dostlar, deməli, burada da sualına cavab tapa bilmirəm. Dostlar, burada 45 dollarla girdim uşaqlar, 45 dollarla əməliyyatı açdım. Nə deyik biz? Deməli uşaqlar, inşallah buradakı situasiya bizi üzüqara eləməz. Çünki itkimiz çox olacaq. Dostlar, nə olsa videonu paylaşacağım. Çünki məqsəd burada bu bir eksperimentdir. Görək hara kimi qaldıra biləcəyik. Məsələn, hətta biz burada məsələn 200-300-ə qaldırıb sonradan itirsək belə, yəni bu o demək deyil ki, yəni burada pul qazanmaq olmur. Yox, siz sadəcə düşünün ki, sizin balans 100 idi və siz 300-ə qaldırdınız. Yəni dayana bilərdiniz, amma davam eləmək istədiniz və belə bir hadisə baş verdi. Dostlar, ayda, eləmə, belə şey eləmə, biraz da gözlə yenə, dostum, biraz da gözlə, ay, son saniyələrdə minus, uşaqlar, son saniyələrdə minus, dostlar, gördünüzmü vəziyyəti, gördünüzmü, yəni, dəhşətli bir situasiya oldu burada, 45-lə aşağı girəcəm, dostlar, 59-u qoyacam ikinciyə, bu konkret yəni əsəb xəstəliyidir dostlar, yəni trade işinə gələndə düzdür, bugünkü trade heç bir məsləhət görülən trade deyil, çünki bugünləri biz sadəcə eksperiment edirik, alınacaq mı alınmayacaq mı, amma uşaqlar məsləhət görmürəm sizə, çünki bu iş deyil, yəni kimsə göstərirsə də elə bir videolar qabağıza çıxırsa bu nə bilim Çox risklidir, ona görə də heç birinizə məsləhət görmürəm. Bu dəqiqə biz deyəsən elə o 45 dolları da itirəcəyik burada. Bazar heç, yəni, bazarlıq bir şey yoxdur uşaqlar. Sadəcə, trade elə bir sahədir ki, siz burada səbirlə oturub analiz edib əməliyyat açmalısınız. Bu dəqiqə mənim elədiyim, yəni analiz yoxdur burada. Və necə deyirlər, gördünüzmü, yəni bunda itki baş verdi. Göz olmasa görə 100 dollarımızı qaytara biləcəyimi? Yəni, 100-1000 dollara eləmək olar dostlar, buna proses lazımdır. Yavaş-yavaş. Yəni, bilirsinizmə, birdən-birə Moskva tikilmir, az-az yuxarı getmək lazımdır. Göstərirlər, var elə traderlər, ay 1 dolları qaldırdı elədi 10.000, nə bilim, nə boş şeydir, inanmayın elə şeylərə uşaqlar, elə şeylərə, inanmayın, görmürsünüz, buna bax, gördünüzmü, bizi minusa bağlayandan sonra başladı, heç qiymət baxın, qiymət görün necə yaramaz bir hərəkətlər edir, yəni, aha, görək burada situasiyanı, nə görürəm mən burada, aha, aşağı açacağım, ikincini qoyacağım 15. Çünki burada görürəm ki, maksimumlar minimuma doğru gedir. Düzdür, 30 saniyəli şamlarda analiz eləməzlər, amma yenə də dostlar, biz 1 dəqiqəlikdə ticarət elədiyimiz üçün. Aha, burada da görürük ki, dalbadal minuslar gəlir uşaqlar. Bir like gözləyirəm sizdən. Artıq itirdiyimizi itirmişik uşaqlar. Buradan yuxarı girəcəm. Tendensiyaya uyğun. Düzdür, qiymət gəlib istədiyim yerə çatmayıb. Amma necə deyirlər, burada belə bir pinbara görə mən düşünürəm ki, qiymət yuxarı gedəcək dostlar. Yəni belə bir impulslarımız var, korreksiya olunub və qiymət yuxarı gedir. Burada texniki analiz var. Sadəcə 30 saniyəli şamlar olduğu üçün impulslar çox tez-tezdir. Ona görə də hər bir. O birisi əməliyyatı. Görün dostlar, 1, 2, 3, 4. Yəni belə bir fırtınalı bir bazarda biz 1000 dollar qazanmaq istəyirik. 100 dollarımızdan da olmuşuq. Başa düşürsünüzmü? Burada da heç belə bir necə deyirlər.
Belə, deməli belə. Görək burada nə baş verəcək. 9 saniyəmiz qalıb uşaqlar. Baxın, hərəkətlər çox impulsludur. 3 saniyə, 2 saniyə, plus, plus, plusdur, plusdur. 61 dollar. 61 dollarından 6 dollarla açacağım. Əməliyyat. Görək hələ tak dostlar, buradan 6 dollarla yuxarı girəcəm. Qiymətin yuxarı getdiyini görürəm. Bu bilirsiniz necədir? Burada necə ticarət edirəm mən? Bu ticarət deyil uşaqlar. Bu sadəcə necə deyirlər? Kazinodur. Yəni bu kazinodur. Çünki burada mən hal-hazırda heç bir analiz güdmürəm. Analiz belə olmur. Analiz belə olmur. Analiz eləyəsi olsa biz yerə ciddi bir trade eləyək. Çünki 100 dollar, 1000 dollara qaldırmaq kimi necə deyirlər, boş-boş şeylərə inanmayın dostlar. Bu çox nadir hallarda olur. Onu da eləyə bilsə eləyəcək, eləyə bilməsə heç olmasa görək 100-dən nə qədər qazana bilərik. Heç olmasa görək itirdiyimizi qaytara bilərikmi? Görürsünüzmü? Risk eləmək istəmişik. Amma bu sizə canlı bir örnəkdir ki dostlar. Yəni belə şeylər çox da fantaziya eləməyin, yəni çox da fantaziya eləməyin, ciddi tradinglə məşğul olun. Yəni belə bir hallar sizi necə bir vəziyyətə gətirib çıxarda bilər, bunları sadəcə gözə almaq lazımdır uşaqlar. Deməli, yenə də neyinim mən 10 dollarla əməliyyat açım ki, heç olmasa itirdiyimizi görək, qaytaraq, ondan sonra da üstündə nəsə qazana bilsək, qazanaq. Deməli, uşaqlar, 10 dollarla yuxarı əməliyyat açacağım. Yenə də deyirəm ki, burada analiz deyil bu. Çünki analiz eləməliyi bir şey yoxdur burada. Burada sadəcə mən şamların hərəkəti ilə hərəkət edirəm. Çünki bir dəqiqəlikdədir və məqsədimiz var bizim. Görək necə olacaq, nətər eləyəcək biz o məqsədi. Necə eləyə biləcəyik. Buradan aşağı girəcəm. Görürəm ki, tendensiya dəyişdi geri. Dostlar, necə deyirlər, 30 açmışıq, bir dənə də 26 ilə açacağım. Konkret, yəni, birinci əməliyyatımız, ikinci əməliyyatımız. Görsünüzmü? Bir də görsünüz ki, gəlirsiniz, gəlirsiniz, yaxşı, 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 yaxşı. Son saniyədə götürür, minus edir və stresə səbəb olur. Burada yuxarı açacağım. Aha, burada yuxarı açdım. Deməli, baxın, görsünüzmü? Belə bazarda, nə bilim, yəni heç belə bir uzun şamlar, uzun bir fitillər. Bu gəlib indi bunu da kesib minus eləyə bilər. Yəni hər şey ola bilər burada. Çox riskli bir bazardır bu dəqiqə. Bu dəqiqə çox impulslar dəhşətli bir dərəcədədir. Ona görə də görək indi bunda nə olacaq. Deməli burada flat-i tutmuşam. Sadəcə flat. Bu belə bir ticarət dostlar, biz siz nə vaxt eləyirdim? Mən təzə başlayanda, təzə başlayanda bunları eləyirdim mən. Hansı ki, heç yaxşı nəticələrə gətirib çıxartmırdı uzun müddətli ticarətdə. Bir dəvə, iki dəvə qazana bilərsiniz. Sonradan isə necə deyirlər? Baxın, baxın, bu nə deməkdir? Baxın, görürsünüzmü? Yəni, sonradan artıq sizi pis bir vəziyyətə gətirib çıxardacaq dostlar. Uzun müddətli siz heç vaxt belə bir strategiya ilə qazana bilməyəcəksiniz. Bilməyəcəksiniz. Necə deyirlər? Mümkünsüzdür. Mümkünsüzdür. Əvvəl-axır belə bir sistem, belə bir ticarət. Hansı ki, çoxları göstərirlər. Yəni, ay 100 dollar elədim, 1000, 2000, nə bilim nə. O yan, bu yan. İndi necə deyirlər? Mən sizə sadəcə göstərdim ki, nələr baş verə bilər və necə bitə bilər bu tarix, bu hadisənin axırı. Yəni, məsləhət görmürəm uşaqlar. Görürsünüz ki, canlı bir, necə deyirlər, canlı bir videodur mən sizə göstərirəm və necə deyirlər, hər şey olduğu kimi, hər şey olduğu kimi. Dostlar, böyük risklə heç olmasa öz pulumuzu biz qaytarmışıq. Əslində, ciddi bir trade-ə qalsa, dostlar, burada 100 dollara 13 dollardırsa, bu 13% edir. Bu çox gözəl bir nəticədir. Siz artıq qazandığınızı qazanmışsınız. 1000 dollara 130 dollar edir.
bu boyda biz stres yaşadıq, bu boyda stres yaşamağa nə ehtiyac var idi məsələn? Biz sadəcə oturardıq, 5 dollarla, üzr istəyirəm, 100 dollarca 1 dollarla əməliyyat açıb, bu 13 dolları qazana bilərdik, heç bir bu boyda stres çəkməzdik. Yəni, mən sizi dostlar istəyib deyirəm, mən bu videonu çəkməkdə məqsədim odur ki, sizə göstərim ki, sizə milyonlar deyən adamların qabağına qaçmayın. Yəni, o, nə bilim o videonu necə çəkir, neçənci dəfədən çəkir. Mən sadəcə reallığı göstərirəm ki, sizə dostlar eləməyin elə şey. Yəni, bu, belə bir fantaziyalara uymayın. Yəni, normal bir ticarət edin. Yəni, necə deyirlər? 100.000 eləmək elə bir şey rahat olsaydı, valla nə bilim, özünüz fikirləşin də, yəni 100.000 eləmək. Heç olmasa, məsələn, 100-ü 150 eləmək, deyərəm ki, 50% çox gözəl bir nəticədir. Məsələn, baxaq, heç olmasa 100-ü 150 eləyək, dostlar. Yəni, bilirəm ki, videoya baxmağa, videoya gəlməyə baxmağa başlayanda dediniz ki, bu dəqiqə burada belə bir fantaziya falan. O fantaziyalara uymayın, dostlar. Bu dəqiqə 50 dollarlıq açacaq idi, az qala, necə deyirlər, bir abırçılıq olacaq idi burada. 10 dollarlıq açaq, 10 dollarlıq. Hər elə şey deyən, hər elə bir sizə göstərən elə bir şeylər göstərənlərə inanmayın, dostlar. Yəni valla mən sizi istəyib deyirəm. Elə boş-boş şeylərə inanmayın və necə deyirlər? Elə clickbaitlərə aldanmayın. Yəni dostumuz dedi, yəni elə bir şey yəqin ki görüb necəsə eləmək olar, 100 dollar, 1000 dollar eləmək olar, oturarsınız az-az, 1 aya, 2 aya, 3 aya 100 dolları 1000 eləmək olar, az-az, hər gün az-az. Amma qaldı ki, ay nə bilim, 5 dəqiqəyə 100.000 elədim, nə elədim. O kazinodur, o qumardır dostlar, o qumardır, orada heç bir texniki analiz yox, bir şey yox. O gətirər, gətirməz, yəni nə bilim, elə şey eləməyin uşaqlar, elə şey eləməyin, ciddi tradinglə məşğul olmaq istəyirsinizsə olun. Yəni bu videonu mən ona görə çəkdim sizin üçün, dostlar. Biz bu günləri çox qəşəng nəticə əldə eləmişik, bu cürlə axmaq risklər eləyərək çox gözəl bir nəticəyə gəldik, dostlar, və bu nəticəni mən sizə göstərirəm. Hal-hazırda bu əməliyyatımız da bizim plusla bağlanır, dostlar, 121 dollar. 100 dollarla başladıq, 21 dollar gəlir. 21 dollar Azərbaycan pulu ilə artısı 35 manat, 36 manat pul eləyir. Azlıq eləyir sizə. Əgər azlıq eləyirsə, dostlar, bu video tam trading deyil. Bu video sizə həm də psixoloji olsun. Ağlınız başınıza gəlsin ki, bu dostlar, 21% heç bir bank sizə, heç bir gəlir yeri vermir 21%. Bu çox gözəl gəlirdi. Bunu siz bu boyda risk eləmədən də qazana bilərsiniz. Ehtiyac yoxdur. Ehtiyac yoxdur bu riskə. Yəni, mən trade eləməyi bacarıram. Mən istəsəm onu 1000 dollar eləyə bilərəm. Amma dostlar, bu sizi düzgün yoldan çıxardacaq. Yəni, mən bunu eləməyəcəm. Çünki niyə görə eləməyəcəm? Bu çox riskli və absurd bir şeydir. Yəni, belə şey olmur. Belə şey olmur. Bu işə ciddi yanaşın. Əgər ciddi yanaşmırsınızsa, kazino kimi, mən sizin heç birinizi qəbul eləmirəm. Mənə lazımdır ciddi işini sevən normal insanlar. Gəlin. Qrupa girin, örgənin, ticarət edin adam kimi. Sonradan balansınızı artırın, məsələn, 1000 dollar depozit edin, ondan sonra başlayın az-az, ayda 200-300 qazanmağa, dostlar. Oldu, videoya baxdığınız üçün təşəkkürlər, dəstək olduğunuz üçün təşəkkürlər. Hamınıza uğur və nailiyyətlər arzulayam, dostlar. Hər bir işə ciddi yanaşın, xahiş edirəm sizdən. Oldu, hələlik.